Bugün bizim Meetup Zubay Başapank görüşlerimizin ilk görüşüdür. Ya mən çox danışmayacağım, sözü dərhal həmkarlarıma verəcəm. Sadəcə olaraq qeyd etmək istəyərdim ki, Başabankın bu istiqamətdə bir çox, belə deyim, təcrübəsi var, biliyi var. Biz uzun bir yolu keçmişik, çox şey kəşf çox şey öyrənmişik. Odur ki, onu bölüşmək fikrinə gəlmişik sizlərlə. Ümid edirəm ki, faydalı, maraqlı bir görüş olacaq. Fəal olun, sual verin, iştirak edin. Və sözü də artıq həmkarım Vüsala təqdim etmək istəyərdim. Vüsal. Teşekkürler Fidan. Ben de her birinizi salamlıyorum. Hoş gelmişsiniz. İlk meetup'ımızdır böyle ve UX UI mevzusunda olan meetup'ımızdır. Bundan sonra da farklı mevzularda hem product development hem agile mevzusunda meetup'larımız planlanır. Ama dizayna geldiğinde ise aslında bizim birinci meetup'ımız böyle daha çok tanışlık ve lekçe formatında geçecek ise diğer lekçelerimizi, daha doğrusu meetup'larımızı planlayırız. Daha interaktif edək. Hardaki design thinking mövzusu olacaq, hardaki design review'lar keçirməyi planlayırıq və bu formatta biz artıq sizləri yenə dəvət edəcəyik. Yer gelmişken online qoşulanları da salamlayıram. İnşallah hamımız için bir xeyirli meetup olacaq diye düşünürəm. Gördüyünüz kimi bugünkü mövzumuz əsasən Paşabankda UX UI təcrübəsi ilə bağlı biz danışacağıq. İstəyərdim həmkarlarımı da təqdim edeyim. Deməli, məndən solda oturan Ruslan Şərifov Paşabankda baş mütəxəssis rolunda, UX UI baş mütəxəssis rolunda çalışır. Fuad Hüseynov eynən baş mütəxəssisdir. Biz de UX UI designer kimi. Və keçək əsas mövzulara məncə. Bugün sizə əsas 3 mövzudan danışacağıq ümumiyyətlə. Bir balaca mən dizayn komandası haqqında sizə məlumat verəcəm. Nə vaxt yaranıbdır, nə üçün yaranıbdır və ümumiyyətlə hansı prinsiplə işləyir, hansı qaydalarla işləyir. Bu haqda məlumat verəcəm və sözsüz ki, öz hədəflərimiz var bir komanda olaraq, onları da sizinlə paylaşacağım. İkinci hissədə Ruslan sizə dizaynerin rəqəmsal məhsulun yaradılmasında rolu ilə bağlı məlumat verəcək ki, dizayner bu məhsulun yaranmasında hansı hissələrdə iştirak edir, nə formada iştirak edir, bunu sizə açıqlayacaq. Və üçüncü hissədə isə Fuad'ın maraqlı bir prezentasiyası gözlənir. O baxımdan ki, dizaynerin komandada işi, komanda deyəndə həm development komandasıyla, həm də ümumi dizayn komandası daxilində hansı formada aktivlilər olur, necə işləyir, bununla da bağlı sizinlə paylaşacaq. Deməli, birinci mövzumuz, elə özüm başlayacağım, dizayn komandası haqqında məlumatla paylaşmaqla. Deməli, qısa olaraq özümü də təqdim edeyim. Bayaq qeyd elədiyim kimi və ümumiyyətlə yəqin coverlərdən də gördünüz ki, dizayn komandasının rəhbəri vəzifəsində çalışıram Paşabankda. Artıq 3 il yarımdır. Bundan öncə fərqli studiyalarda çalışmışam və IT şirkətlərdə çalışmışam, sözsüz ki, dizayner pozisiyasında. Paşabanka isə baş mütəxəssis kimi qoşulmuşam vaxtıykən və 3 il ərzində komanda rəhbəri vəzifəsinə gəlib çatmışam. Komanda rəhbərinin əsas qısa olaraq belə deyək, vəzifəsi nədir, işi nədir? Sözsüz ki, komandanın inkişaf olunması baxımından, düzgün strategiya baxımından, düzgün yönəlməsi baxımından komandanın, eyni zamanda iş mühitində dizaynerin qoşulmasında rəhbər birbaşa ona dəstək olur. Və bundan sonraki slaytlarda da rəhbərin belə deyişi nədən keçir, onu da görəcəksiniz. Qısa olaraq mündəricat agendanın üzərindən keçsək, ilk öncə sizə başlanğıc haqqında danışmaq istəyərdim. Başlanğıc deyəndə nəyi nəzərdə tutulur? Burada bizdə vaxtıykən 2018-ci ildə Paşabank əsas strateji hədəf olaraq özünə rəqəmsal transformasiyası hədəfi götürübdür və bu rəqəmsal transformasiya hədəfi daxilində sözsüz ki, bütün həm məhsulların, həm müştəri ilə işləmək kanallarının və s. rəqəmsallaşmasından söhbət gedir. Və burada banklar arasında belə bir praktika hələ də yox idi 2018-ci ildə və biz kənar şirkətlər olaraq, həm IBM şirkəti, həm McKinsey şirkətini belə deyək, konsultan qismində dəvət eləmişik, onlarla məsləhətləşmişik, onlar bizə çox dəstək olublar, həm dizayn komandasının yaradılmasında, həm də ümumi o transformasiya baxımından. Və apreldə artıq bu transformasiya başlayıbdır. Burada da
Keç. Bəli. Və 2018-ci ildə məhz dizayn komandası yaranıb Paşabankda. Buna qədər dizayn komandası heç Paşabankda yoxdur, mövcud olmayıbdır. Və 2018-ci ilin sonuna hardasa biz 3 nəfər idik komandada. Bu 3 nəfərlə biz hələ ki ancaq prosesləri öyrənməyə çalışırdıq. Ancaq anlamağa çalışırdıq ki, dünya praktikası necə işləyir, bizə McKinsey, IBM şirkətləri nə qatqı verə bilər, bununla bağlı məlumat almağa çalışırdıq maksimum. Və bizim vəzifəmiz də o idi ki, belə bir missiya almışdıq ki, bir qubqa kimi, qubqa rolunu oynayın, nə məlumat alırsınız, toplayın ki, həm özünüz istifadə eləyəsiniz, həm də gələcəkdə digər komanda üzvlərinizə bunu ötürə biləsiniz. Və düşünürəm ki, bu çox uğurlu bir missiyanı üzərindən uğurlu gəldi. Çünki hal-hazırda bizim komanda 16 nəfərdən ibarətdir. 16 nəfərin daxilində 14 nəfər UX UI dizaynerdirsə, ikisi qrafik dizaynerdir. Qrafik dizayn komandasını da təzə yaratmışıq. Ona görə mən özümü dizayn komandasının rəhbəri deyirəm. Sırf UX UI-nin rəhbəri demirəm. Çünki hər iki komanda ilə işləyirik. Qısa olaraq belə, formalaşma prinsipimiz nədir, nə formada gedirik? Deməli, dünya praktikasında ümumiyyətlə 3 növ komanda formalaşması tipi var dizayn baxımından. Burada deməli ilk növ centralized komanda, yəni centrallaşmış komanda deyəndə nəyi nəzərdə tuturuq? Neçə nəfər varsa da komandada hamısı bir nəfərə tabedir və bir nəfərin üzərindən bütün kommunikasiya gedir, həm təsdiqlənmə mərhələləridir, həm də bir növ o komandaya istənilən, indi biz bankın nümunəsində deyiriksə, bankdan sorğular gəlir və bu komanda bu sorğuları yerinə yetirir. İkinci dünya praktikasına baxsaq, bu decentralized komandalardır. Yəni, burada nə baş verir? Burada dizaynerlər cross-funksional komandalara bölünür. Cross-funksional komandalar deyəndə, yəni bankın daxilində bu fərqli-fərqli məhsul komandalardır. Məhsul komandası deyəndə nəyi nəzərdə tuturuq? Məsəl üçün, bankda kredit verilməsi, kiçik və orta sahibkarlara kredit verilməsi. Ayrıca bir komanda yaranır, bu komandanın daxilində ayrıca öz dizayner olur və digər dizaynerlərdə fərqli bu tipli komandalara paylaşılır. Və üçüncü tip var, prinsip var. Bu da hibrid prinsipidir. Harada ki, hər iki metod istifadə olunur. Düzdür, biraz çətin gəlir mənə, həm komandaya bağlı olsun, həm mənə bağlı olsun dizayner. Amma istifadə edirlər dünyada faiz dərəcəsinə baxanda məşhur bir prinsipdir. Bizim komandanın yanaşması sırf ikinci o decentralized yanaşmadır. Harada ki, bizim bütün dizayn komandanın üzvləri fərqli-fərqli cross-funksional komandalarda işləyirlər. Bunun mənfi və müsbət cəhətləri nədir? Müsbət cəhətləri ondan ibarətdir ki, dizayner komandanın daxilində olanda o öz kütləsini, auditoriyasını çox yaxşı tanımağa başlayır. Komandanın daxilində olan mühəndislərlə, məhsul sahibi ilə çox sıx işləyir və bütün komandaya aid olan əsas göstəriciləri, KPI-ları özünə elə bil ki, bir ownership kimi götürür. Və bu KPI-lara çatmaqda komandaya birbaşa dəstək olur, birbaşa böyük rol oynayır dizayner. Bu hissədə müsbət cəhətdir, bu decentralized komandanın. Mənfi cəhətləri ondan ibarətdir ki, biraz artım baxımından, yəni inkişaf baxımından dizayner bir balaca vaxt ayırmaq baxımından çətinlik çəkir. Çünki komandada çox sıx işləyir, gündəlik olaraq. Demək olar, o developerlərlə, məhsul sahibləri ilə çox sıx işləyirlər və fokus ora yönəlir. Qarşında rəqəmlər var, o rəqəmlərə çatmalıdır komanda olaraq, həm də dizayner onun da içində. Ona görə bu hissədə, belə deyək, həm inkişaf baxımından, həm də alignment baxımından, bir-biri ilə, belə deyək, uzlaşma baxımından dizaynerlərin komandasında biraz çətinlikdir. Bu da əslində bizim üçün bir challenge, çağırışlardır ki, sırf rəhbər olaraq mənim üçün çağırışdır ki, dizaynerləri belə deyək də birləşdirməyə çalışım həmişə inkişafın haqqında düşünün və s. Və görürsünüz fikir verirsiniz şəkildə də burada bu molekulları paylaşmışam ki, əslində hər bir dizayner baxmayaraq ki, ayrı-ayrı komandada, amma onları nə isə birləşdirir. O uzlaşma aralarında var deyənə bunu belə izah eləməyə çalışmışam. Dizayn komandasının biznesə qatqısı. Sözsüz ki, hər bir şirkət özünə bir dizayner götürərsə, UX UI dizaynerdən söhbət gedir, hətta qrafik dizaynerdən. O düşüncə ilə götürür ki, həmən insanı ki, bir dəyər qatsın şirkətə, biznesimə dəyər qatsın, xeyir gətirsin və onun əsasında mən bu insandan davamlı olaraq çalışım.
Bizim biznesə qatqılarımız nə deyir? Əslində burada bir neçə rəqəmi göstərmişik. No, burada UX UI-nin banka 2018-dən qatdığı dəyəri saysaq, rəqəmlərin sayı həddindən artıq çoxdur ki, artıma doğru gedib. İndi qısa olaraq sizə onlardan danışacağam. Və burada onu da vurğulamaq istəyirəm ki, təkcə UI UX dizaynerlər yox, eyni zamanda development komanda, məhsul sahibləri də böyük rol oynayıblar ki, sonda biz bu rəqəmlərə çataq. 2017-ci ilə baxsaq, Paşa Bankın 2017-ci ilinə baxsaq, hesabın açılması hər şey fiziki olaraq offline keçirdi. Müştəri gəlirdi filiala, çox vaxt itirirdi, bəzən şikayətlənirdi ki, sizin dayanacaqda yer tapa bilmirik, gəlirik, vaxt itiririk, siz bizi yorursunuz və s. Doğrudan da bu müştərinin feedbackləri əsasında nə qərar aldıq? Hesabın açılmasını onlayn edək. Hesabın açılmasını onlayn eləyəndən sonra indiki rəqəmə baxsaq artıq, biz o vaxtı, hətta bəlkə də Fuad burada deyər, neçə gün vaxt sərf olunurdu hesabın açılmasına, 4-5 gün arası sərf olunurdusa, indi hesabın açılması 10 dəqiqə ərzində baş verir və 98% bankda açılan hesablar onlayn keçir. Bu deməkdir ki, müştəri bəyənir bu prosesi. Banka gəlmək istəmir, evindən, ofisindən istənilən vaxt hesabı açır və bu rahatçılıqdır. Bu deməkdir ki, müştəri təcrübəsini biz yaxşı işləmişik, UX tərəfini düzgün formalaşdırmışıq. İkinci rəqəmə gəlsək, hətta 2019-cu ildə sizə götürsək, hesabın açılması prosesi bir, onun aktivləşdirilməsi, hesabın aktivləşdirilməsi prosesi ikinci bir mərhələdir. Harada ki, biz bir tərəfini onlayn eləmişdik, bir tərəfi offline kimi qalmışdır. Və sözsüz ki, biz müştəriləri demolara çağıranda, müştərilərlə ünsiyyətə quranda, onlarla araşdırmalara gedəndə, müştərilər yenə də bizə feedback qayıdırdılar ki, bəs yaxşı, onlayn elədiniz, çox yaxşı, xoşbəxtəm, hesabın açılmasını onlayn ki, amma yenə də sənədi banka gətirməliyəm, yenə də möhürümü gətirməliyəm, yenə də təsisçinin qərarını gətirməliyəm və s. Və bu mənim üçün çox ağrılıdır, hələ də bu ağrılı hissəsi qalıbdır. Onda biz düşündük ki, elə biraz da o 2020-nin əvvəllərində bu pandemiyada gəldi. No, pandemiyadan əvvəl biz məncə video verifikasiyanı eləmişdik. Bəli, video verifikasiya funksionalını ortalığa çıxardaq. Və video verifikasiyada nə edir? Hesabın açıldısa, 3 dəqiqə ərzində sən özünü tanıda bilirdin artıq video vasitəsilə və sənin hesabın aktivləşirdi. Okey, bu da müştəri təcrübəsidir ki, biz onu rahatlaşdırdıq. Sonda rəqəmə baxsaq, 85% video verifikasiyanın artıq elə bu formatda keçir. Soruşsaz ki, bəs 15% niyə keçmir? Orada məncə bir az da bizim üçün challenge-dir. Dizayn komandası üçün bu çağırışdır ki, biz digər 15%-ı da belə deyək, keçirək onlayn. Sözsüz ki, burada yaş təbəqəsi ilə falan bəlkə də bağlı ola bilər ki, daha yaşlı insanlar hələ ki onlayn o qədər də açıq deyillər və biz bəlkə də elə bir təcrübə yaratmalıyıq ki, yaşlı da evdən çıxmasın. Maşallah, indi öz analarımız, atalarımız, nənələrimiz WhatsApp-dan oturur, bizə yazırlar, danışırlar. Ona görə biz onları yavaş-yavaş tərbiyələndirir, öyrədirik bu hissədə. Və kreditin təhlili müştəriyə təqdim olunması. Düşünün ki, 20 günə verilən kredit bir müştərinin sifarişindən, sorğusundan sonra 20 gün ərzində təhlil olunan, verilən, pul oturulan kredit indi bir günə həll olunur. Və onlayn, sən oturaraq öz ofisində, oturaraq hansı regionda, bir rayonda, Qubada və s. Lənkəranda sən kreditifi ala bilərsən və bir gün ərzində bu pul sənin hesabına oturacaq kredit. Bu tipli rəqəmlərdən saysızdır. Bəlkə də meetup-un vaxtına heç sığmaz bunları saysa. Sadəcə sizə doğrudan da UX, UI biznesə qatdığı dəyəri göstərməyə çalışdım bu hissədə. Komandanın inkişafına gəldikdə mənim üçün çox önəmli olan bir hissədir və mən həmişə öz komanda yoldaşlarıma bunu belə deyək də israrla deyirəm ki, biz rutin işdən əlavə, gündəlik işdən əlavə daima artmalıyıq. Artmalıyıq, inkişaf eləməliyik, vaxt ayırmalıyıq. Mən hətta onun tərəfdarıyam ki, komandada gündəlik işdən bir dizayner bir saatini ayırsın artıma doğru, inkişafa doğru. Bu ancaq ona dəstək göstərəcək növbəti öz işlərində, gündəlik digər işlərində bu ona ancaq kömək eləyəcək. İnkişaf eləməzsə, bu insan, belə deyək, eyni addımda, bir yerdə addımlayaraq qalacaq və komandaya da dəyər qatmayacaq və digər komanda üzvlərinə də dəyər qatmayacaq deyə bu inkişafı çox önəmli vurğuluyuram. Deməli, inkişaf baxımından bizim komandamızda nə baş verir? Sözsüz ki, hər bir dizaynerin öz fərqli inkişaf planı var.
bu fərdi inkişaf planı nə nəzərdə tutulur? Bizim senior pozisiyasında olan komanda üzvlərim çox sağ olsun bu hissədə dəstək olurlar mənə. Eyni zamanda biz hər 6 aydan bir komanda üzvləri ilə görüşürük sırf inkişaf planı ilə bağlı və feedbacklər əsasında başa düşürük ki, insanın hansı hissədə inkişafı lazımdır. Bu user research ola bilər, bu UI tərəfi ola bilər, insanın hələ ki inkişaf elətdirməlidir. Bu hansısa analitika tərəfini gücləndirə bilər bu insan və bunu müəyyən eləyəndən sonra fərdi inkişaf planında fərqli kurslar, treyninglər, kitablar, bu tipli materiallar biz əlavə edirik və burada bank bizə dəstək olur ki, bu materiallar alınsın, insan bu kursları keçsin və sözsüz ki, keçəndən sonra bir təqdimat da eləsin öz komandasına ki, o materialda nə qavrayıb və komandaya nə ötürə bilər ki, burada baş mütəxəssislər də komanda üzvlərinə daha tez-tez görüşürlər, bu hissələri müəyyən edirlər və onun əsasında artıq dəstək oluruq komanda üzvlərimizə. Kompetensiya xəritəsinə gəlsək, kompetensiya xəritəsi nədir? Dizaynerin kompetensiya xəritəsi var. Çox mən rəhbər olandan sonra mənə tez-tez suallar gəlir komanda üzvlərimdən ki, mən məsəl üçün junior level-dayam və specialist olmaq istəyirəm. Mən nə etməliyəm? Və bu sualların sayı çoxaldıqca mən düşündüm ki, komandaya necə dəstək ola bilərəm ki, komanda anlasın ki, necə artıma doğru gedə bilər. Bir kompetensiya xəritəsi düzəltdik bir yerdə və orada hər bir pozisiya üzrə mən sizə onu təəssüf ki, göstərə bilməyəcəm indi, amma kimsə maraqlı olarsa ona paylaşa bilərəm kitabdan sonra. Hər bir pozisiya üzrə öz yerinə yetirəcəyi işlər var. Məsəl üçün, junior pozisiyasında sən nələri eləməlisən, specialist nələri eləməlisən və s. Və insanı o dediyimiz görüşlər əsasında müəyyən eləyib ki, hansı mərhələdədir, keçə bilərmi digər mərhələyə, artıq kommunikasiyamızı bu formada eləyib. Yox, görürük ki, məsəl üçün, specialist olaraq bəzi hissələri eləmir, amma senior olmaq istəyir. Artıq onda biz insana fərdi inkişaf planına bəzi şeylər əlavə edirik, materiallar əlavə edirik ki, bu materialları götürəndən sonra seniora doğru geçsin insan. Bu kompetensiya xəritəsi belə və işə adaptasiya prosesi də var. Bundan öncə pandemiya dövründə olmayanda işə adaptasiya planı bizdə çox rahat keçirdi prosesi. Çünki adam gəlir, bütün komanda ofisdədir. İstənilən komanda üzvünə yaxınlaşa bilər, nəyisə soruşa bilər, çünki istərsəməz təzədir və o komanda üzvü sözsüz ki, ona dəstək olacaq, kömək olacaq, hansısa prosesləri başa salmaq üçün, hansısa faylları ötürmək üçün və s. No, birdən-birə sürpriz olaraq pandemiya gəldi və sözsüz ki, pandemiya dövründə hamımız evdən işləyən zaman yeni işə gələnlərin adaptasiyası prosesi də yüngülləşməli idi, biz nəyisə düşünməli idik bu hissədə və sizə deyim, 2020-ci ildə bizim komandamıza, harcısı bir 5 nəfər rahat olaraq bu pandemiya dövründə bizim komandamıza qoşuldu, bəlkə də çox. Və biz düşündük ki, necə eləyək, bu prosesi necə asanlaşdıraq? Trello-da bir board yaratdıq, bu gördüyünüz o boarddur, hansı ki, bütün taskları, o adaptasiya tasklarını o Trello board-a yığdıq və hətta görürsünüz ki, birinci task olaraq Paşabankın dəyərləri. Bu bizim üçün də çox önəmlidir ki, insan hər yeni işə gələn insan bu Paşabankın dəyərlərini özündə həm bilsin, həm də gündəlik işində tətbiq eləsin. Ona görə birinci task onu da orada yerləşdirmiş. Və 2 həftə vaxt verilir həmin insana, yeni qoşulana. 2 həftə ərzində bu bütün bu taskları elə bil ki, Tududan dana köçürməlidir ki, biz bilək ki, insan artıq komandaya rahat şəkildə qoşula bilər, tövbəsini verə bilər. Və doğrudan da çox yaxşı işləyir feedbacklərdən sonra. Düzdür, biz bunu həmişə optimizasiya edirik, yeni nələrsə əlavə edirik o hissəyə. Bu, mənə görə ən maraqlı hissəsidir prezentasiyamın. Aktivliklər deyəndə, bayaq bundan öncə danışdığım fikir verdisə daha çox proseslərlə bağlıdır, rutin işlə bağlıdır, gündəlik dizayner neyinir, necə işləyir və s. Amma sözsüz ki, bu rutində insan biraz dincəlməlidir, biraz yorğunluğunu atmalıdır, biraz stresdən kənar olmalıdır deyənə. Sözsüz ki, bu aktivlikləri mən özüm maksimum can atıram ki, tez-tez bu aktivlikləri keçirək, komanda böyük olmağına baxmayaraq və biz belə komanda ilə toplaşırıq, harası gedirik gəzməklərə, nə bilim, otururuq, bəzən bir partilər olur, pizza partilər olur. Hətta biz onu onlayn-da da eləyirdik.
baxmayaraq ki evdən işləyirdik, biz çalışırdıq. O bu əslində nəyə kömək eləyir? Bu komanda üzvlərinin motivasiyasını saxlamağa, komandada bərkiməyə. Məsəl üçün elə adam var idi ki, pandemiya da gəlmişdi, digərlərini tanımırdı. Okay, digərlərini tanımaq üçün o ya zəng vasitəsi ilə də o qədər isin işimdə adam var. Ona görə gərək bu tipli görüşləri keçirək, necəsə tanışlıq eləyək ki, insanlar bir-birinə isin işsin. Məsəl üçün belə mini partilər təşkil edirik. Burada kimisə mükafatlandırırıq yaxşı işinə görə. Və doğrudan da bu çox kömək edir. Mən görürəm ki, o motivasiyanı komandada saxlaya bilirəm. Və dediyim bayaq ki, onlayn bu bizim 2021-in yeni ilidir. Yeni ilidir, hamımız evdəyik, amma biz onu keçirməliyik mütləq şəkildə komandada. Və hə, sən işləsən, hamımız evdəyik, Fuad işlədi maskada, gördüyünüz kimi. Və əslində maraqlı bir ssenari də alındı doğrudan. Hərəmiz arzularımızı dedik komanda ilə bağlı və o arzuları sonradan actionlara da çevirə bildik ki, o arzuları yerinə yetsin sonda, arzu kimi qalmasın. Okay. Bu isə belə və sözsüz ki, hər bir komandanın, hər bir rəhbərin hədəfləri var. O hədəflər, bizdə hədəflər çoxdur. Burada ancaq bir qismini, vacib olanları mən qeyd eləmişəm, amma doğrudan da hədəfsiz komanda bu elə bir ki, bir növ ya divara gedən komandadır, ya boşluqda olan komandadır. Ona görə bu hədəflər həmişə olmalıdır deyə düşünürəm. Bu da, məsəl üçün, əsasən bizdə nədir? Dizayn komandasının strategiyasını formalaşdırmaqdır. Və strategiyasını formalaşdırmaq deyəndə artıq bu aktivitilərə biz başlamışıq. Senior pozisiyasında olanlar bizə mənə dəstək göstərirlər, çox sağ olsun. Sonradan bunu komandaya paylaşacaq və C-level-a paylaşacaq ki, bizim məqsədlərimiz, strategiyamız nədir. Və strategiya deyəndə əslində bankın da strategiyası var. Biz necəsə dizayn komandası olaraq bankın strategiyasına uyğunlaşmalıyıq. Və orada da biz o hissələri nəzərə alırıq ki, əgər bank, məsəl üçün, branchless konseptinə gedirsə ki, tutaq ki, filiallar olmayacaq, yalnız, daha doğrusu filiallar olacaq, amma, belə deyək də, olacaq ancaq insansız, hə, digital deyilən bir anlayış var xaricdə. Harada ki, sən girirsən, filialda heç kim adam yoxdur, ancaq özün-özünü xidmət edirsən və orada da UX-in önəmi həddindən artıq böyüdür. Həm o insanı düzgün yönətmək məsələsi var, həm onun qarşısında olan device-da düzgün flow-lar çıxartmaq ki, o sonda heç kimin köməyi olmadan prosesi keçsin və s. Əgər bu strategiyada varsa, biz də o strategiyaya uyğunlaşıb gedəcəyik. Müştəri yönümlülük prinsipini bankda inkişaf elətdirmək. Biz dizaynerlər olaraq çox müştərilərlə görüşürük, həddindən artıq çox görüşürük ki, insanları, müştərilərimizi anlayaq və onların əsasında onlara lazımi məhsullar ortalığa çıxardaq, lazımi funksionallar verək. Digər bank üzvlərimizi də istəyirik buna sövq eləyək ki, onlar da tez-tez ünsiyyətdə olsunlar müştərilərlə, onlar da feedbacklər alsınlar, onlar da bizlə paylaşsınlar və s. Bu da çox önəmlidir ki, müştəri yönümlü olaraqsa, müştəri bizə daha çox sevər, bizə daha loyal qalar və ümumiyyətlə biz hər bir məhsulu məhz onun üçün edəyək. Bir də üçüncü hədəfimi burada qeyd elədiyim, sözsüz ki, təcrübəmizi artıraraq sizlərə, ölkə üzrə paylaşaq bu təcrübəmizi. Əslində, birinci mitapda böyük bir təcrübə sizlə paylaşmayacaq, amma bunun arxasınca gələn digər mitaplarda doğrudan da müştəri araşdırmaları, user testinglər, UI tərəflər, bütün bunları aşılamağa planlayırıq ki, bu da məncə sizin üçün önəmli olar. Mənim prezentasiyam yekunlaşır, amma bir şey də qeyd eləmək istəyərdim ki, bunu prezentasiyada yerləşdirməmişəm, amma bir neçə il bundan öncə mən məsəl üçün işdə olanda fikirləşirdim ki, necə eləyək ki, bu təcrübə qazanırıq da biz gündəlik olaraq bunu paylaşaq ətrafda olana. Bununla bağlı biz məsəl üçün Telegram kanalı elədik, bəzən Clubhouse-da çıxış eləyirdik, bəlkə kimlərsə qoşulub o Clubhouse-a. Amma sözsüz ki, bu tipli mitapları da fikirləşirdim. Ancaq vizuallaşdırırdım beynimdə ki, gələrəm, danışaram uşaq, cəmaata öz praktikamızı. Və elə olur ki, sonda o mitaplar gəlib sən qabağıva çıxır və bu da o vizualizasiya eləmək, o istəyivi vizualizasiya eləmək hissəsi çox önəmlidir. Ona görə istəyərdim onu yadınızda saxlayasınız və həmişə vizuallaşdırasınız öz məqsədlərinizi, öz istəyələrinizi. İndi isə mənim çıxışımla bağlı nə suallarınız varsa, çəkinməyin, bağlı slaytda da yazılıb, rahat bu sualları verin, mən də cavablandırmağa çalışım. İlk öncə salam.
Salam. Mən belə bir sual vermək istəyirəm. Əslində iki dənə sual vermək istəyirəm. Deməli, birincisi dünya təcrübəsi göstərir ki, UX ilə UI dizaynerlər ayrıdır. Yəni bizdə elə bil ki, bəzi şirkətlərdə, yəni xaricdə əsasən UI dizaynerlə UX dizayner elə bil ki, birləşik deyil. Yəni bir adam ya UX tərəfindən işləyir ya da ki UI tərəfindən. Siz bu haqda nə fikirləşirsiniz ya da şirkət daxilində insanları bölmüsünüzmü? Və ikinci bir sualım, Paşa Bank'ın web səhifəsinə baxdığınızda user experience tərəfdən hansı zəif cəhətləri görürsüz? Təşəkkürlər xanım suala görə. Gəlin ha, mən o sualı əslində gözləyirdim və o suala cavabım. Fuad burada məsləhət görür, ikinci sualdan başlayaq. Əslində, hə, rahat şəkildə başlaya bilərəm. Doğrudan da, baxın, Paşabankın web-saytı bizim üçün, dizayner komandası üçün bu çox ağırlı bir məsələ deyil. Və, necə? Hamı üçün ağırlı məsələ. Mən görürəm ki, hətta sizin üçün də bu ağırlı məsələ kimi görsənir. Əslində, deyim sizə, web-saytın biz, belə deyək də, gətirdiyi dəyəri, hələ ki, özümüz üçün tam olaraq anlamamışıq deyənə, biz onun üzərində işə tam rebranding tərəfinə, redesign tərəfinə başlamamışıq. Amma sizə deyim ki, sözsüz ki, bizim planda həstə biz versiyalarda çəkmişik, hətta bizim biz gördük ki, bu saytın üzərində işləməyə başlamaqda çətinlik çəkirik. Biz bir segment üçün, kiçik və orta sahibkarlar üçün web-sayt elədik ayrıca, smi.paşabank.az. Daxil olsanız, orada tamamilə fərqli bir web-sayt görərsiniz. Harada ki, sırf kiçik və orta biznesə aid məhsullardır. Niyə belə elədik? O hissədə dəyər gördük. Çünki biz social mediada reklamlar paylaşırıq məhsullarla bağlı, kiçik və orta biznes məhsulları ilə bağlı. Bu kreditlərdir, hesabın açılmasıdır, əmək haqqı kartlarıdır və s. Və sözsüz ki, bu social media kanalında olan reklamı görən insan harasa klik edib keçməlidir ki, bu məhsul haqqında daha ətraflı məlumat alsın. Və köhnə websayta keçirtməyə açığı biraz biz risk eləmədik. Ona görə ayrıca bir websayt yaratdıq ki, orada daha rahat məlumat paylaşılsın. Hələ ki, bundan başlamışıq. Sözsüz ki, bu bizim planda var. Bu belə də qalmayacaq. Biz onun üzərinə düşüb onu da dəyişəcək və elə bir sayt da eləməyə çalışacaq ki, bu award winning sayt olsun banklar üzrə və onu xaricə də çıxartmağa bacaraq. Məqsədimiz var bundan bağlı. Baxmayaraq ki, hədəflərdə o yox idi. Birinci sualla bağlı, deməli, UX-in və UI-in ayrılması ilə bağlı. Deyim sizə, Azərbaycanda bu dəqiqə bununla bağlı böyük sıxıntılar var. Çünki nə UX kimi UX yetişir, nə UI kimi UI yetişir. Ona görə bunların ayrı saxlamaq bu dəqiqə bizim üçün heç bir, belə deyək, mənasını görmədiyimizdən. Açığı, deyim sizə, bizim komandamızda da o biraz sıxıntı var. O baxımdan ki, ideal UX və UI designer yoxdur. Onun hansısa hissəsi balansda daha çox önə gedir. Okay. Amma biz çalışırıq onu inkişaf elətdirək, dizaynerləri inkişaf elətdirək. Hələ ki, belə bir planımız yoxdur. Bilirəm, dünyada var UX-ləri və UI-ya ayırmaq. Burada buy-in məsələsi də var da. Biz əgər UX-i UI-ya ayırsaq, buy-in deyəndə nəyi nəzərdə tuturam? UI designer oturacaq, task gözləyəcək, maraqlı olmayacaq ki, onun çəkdiyi UI sonunda nə dəyər gətirdi şirkətə, müştəriyə. Ancaq düşünəcək ki, bunu UX designer eləyir. Okay. Və UX designer də, məsəl üçün, ona bağlı, UI-ya bağlı olacaq. Biraz o sıxıntılar mənə görə indiki halda bizdə yaşanacaq. Biz hətta eləmişdik. Hə, belə bir case, yaxşı ki, Fuad yadına saldı. 2019-da. Onda ofisdə olanda biz bu tipli case elədik və orada elə bil ki, UI UX-ə biraz qulaq asmaq istəmir. UX də UI-ə qulaq asmaq istəmir. Çünki onun vision-ı birdir, bu bizinin vision-ı başqadır. Bir növ ortada bir sıxıntılar baş verir, dalaşırlar bir-birinə. Baş-başa gəlirlər ki, yo, sən dediyi mən düşünürəm ki, düzgün deyil. O da deyir ki, yo, mən düşünürəm ki, mən çəkdiyim dizayn daha müştəri yönümlüdür. Və orada biraz o problemləri biz hiss elədik, gördük. Ona görə vaxtında o MVP mərhələsindən yığışdırdıq o hissəni ki, bəlkə gələcək üçün mature hər bir komanda üzvü olsa, daha bilikli olsa, bacarıqlı olsa, o hissəni təzədən qaytarıb test edə bilərik. Belə. Sualınıza cavab verdim hər ikisinə. Bəli, çox sağ olun. Təşəkkürlər. Əla. Gəlin, onda ikinci hissəyə keçək. Mən mikrofonu ötürürəm Ruslan Şərifova, bizim baş mütəxəssisə. O da
dizaynerin rəqəmsal məhsullar rolu ilə bağlı sizə məlumat verəcək. Buyur, Ruslan. Hamıya salam. Adım Ruslandır. Mən Paşabankda dizayner olarak çalışıram hazırda ve UX/UI dizayner olarak çalışıram ve bugün size dizaynerin rəqəmsal məhsulun yaradılmasında rol barədə danışacağım. Bir Paşabankda bir UX/UI və yaxud məhsul dizayneri deyək. Məhsul dizayneri nə idi, nə işlə məşğuldur? Burada yenidən bu slayddan başlamaq istəyirəm. Nəyə görə? Çünki yəqin ki, buradakı qəhrəmanları bir çoxunuz tanıyırsınız. Tanımayanlar üçün deyim ki, bu Sherlock Holmes və Dr. Watson'dır. Onlar öz sahələri üzrə müəyyən araşdırmalar aparırlar və həmin araşdırmalarda bir-birlərini tamamlayırlar. Bir-birlərsiz demək olar ki, bir nəticəyə gələ bilmirlər. Bizdə də başlamaq... Çox bəli. Arxa eşidilir, arxada. Biz eşidilir. Okay. Okay. İndi normal eşidilir. Okay. Deməli, bir məhsul sahibi bir dizaynerlə sıx işləyir və bir məhsulun yaradılmasında ən ilkin addımlardan bir yerdə işə başlayırlar. Bir məhsul və yaxud hər hansı bir funksional yaradılmağı nəzərdə tutulursa, bunun development tərəfindən qədər bu iki insan birlikdə ideyanı araşdırmağa başlayır. İlk öncə ümumiyyətlə ideya əmələ gəlir, belə deyək və bu ideya sadəcə olaraq ideya kimi səsləndirilmir. Bu, hər hansısa bir fərziyyələrlə, belə deyək də, həmin ideyalarımız möhkəmləndirilir. Deyək ki, məsələn, bizim bir ideyamız var. Elon Musk kimi Marsı kolonizasiya etmək istəyirik və biz əgər sadəcə səsləndirsək ki, biz Marsı kolonizasiya etmək istəyirik, bu sadəcə olaraq bir fərziyyədir və biz əgər bilmiriksə ki, bunu nə üçün edirik, kim üçün edirik, bu etdiyimiz, etdiklərimiz üçün və həmçinin özümüz üçün bu nə dəyər verəcək və sonda bu hər iki tərəfə nə qazandıracaq, deməli bu ideya çox güman ki, uğursuz olacaq. Bundan əlavə də həmçinin mən istəyirəm növbəti slayda keçim. Deməli, biz bildiyiniz və yaxud bilmədiyiniz kimi agile yanaşmanı tətbiq edirik bankda və öz hissəmizdə Lean UX hissəsini tətbiq edirik. Burada mən hər bir addım barəsində istəyirəm sizə ətraflı məlumat verim. Deməli, ilk öncə hər şey bu ideyamız əmələ gəldi. Əlimizdə bir neçə və yaxud da ki, fərziyyələrimiz var, hipotezalarımız var və həmin fərziyyələri artıq biz araşdırma mərhələsini keçirik. Bu, deməli, Lean UX sikli, belə deyək, dövrü üç ayrı-ayrı mərhələlərdən ibarətdir. İlk mərhələ olaraq biz ideyanı araşdırmaqdan başlayırıq və araşdırma mərhələsində nə kimi işlər görürük, onları sizə istəyirəm, nümayiş etdirim, dizayner olaraq. Deməli, burada əslində, bəlkə də siz az sayda bir neçə artifaklar və yaxud terminləri görə bilərsiniz. Əslində, araşdırmaların ümumiyyətlə kökünə baxsaq, burada həm kəmiyyət, həm keyfiyyət araşdırmaları durur və belə deyək, əlimizdə olan vaxtdan, büdcədən və s. digər göstəricilər, amilləri nəzərə alıb, biz kəmiyyət və yaxud keyfiyyət araşdırmalarını aparırıq. Və burada onların bəzi növlərini görə bilərsiniz. Məsələn, benchmarking özü bir kəmiyyət araşdırması kimi nəzərdə tutmaq olar. Bu nədir? Bu deyək ki, biz hər hansı bir ideyamız var, məhsulumuz var və bunu biz həm lokal, həm dünya bazarında araşdırırıq ki, oxşar məhsullar varmı rəqiblərimizdə və bu məhsulların istifadəçilərimizə verdiyi, müştərilərimizə verdiyi dəyərləri həm lokal bazarda, həm qlobal bazarda araşdırılır və müəyyən göstəricilər ortaya çıxır. Bundan əlavə biz, deməli, əgər biz ideyamız varsa, biz artıq o ideyanı formalaşdırmaq istəyiriksə, bunun üçün iki tip intervyular biz belə deyək, keçiririk. Intervyular keçiririk. Bunlar iki tip intervyular olur. Bu həm daxili stakeholderlar, belə deyək, Azərbaycan dilində desək, maraqlı tərəflər, bankda maraqlı tərəflər olur. Bunlar fərqli sahələrin adamları ola bilər, menecmentdən kimlərsə ola bilər və yaxud kredit admin ola bilər və s.
Bu həmin insanlarla biz intervyuları keçiririk. Birinci daxildə olan datamızı, məlumatlarımızı toplayırıq. Baxırıq ki, mövcud əgər bu artıq hazır məhsuldursa, bunun hazırki təcrübəsi nə formadadır? Həm bank daxilində, həm müştəri tərəfdə. Həmçinin hansı məlumatlar var əlimizin altında? Onlara əsasən intervyularımızı keçiririk, datalarımızı yığırıq. Və ikinci tərəfi bizim üçün belə deyək, biraz daha üstün tərəfi müştərilərlə intervyulardır. Hansılar ki, bu intervyularda biz müştərilərlə görüşürük, hazır ki onların təcrübələrinə baxırıq, nə kimi istəkləri var və s. nüanslar var. Hansılar ki, mən indi bundan sonraki iki mövzunun üzərində dayanacağım. İlk öncə mən empatiya xəritəsini qeyd etmək istəyirəm. Burada biz əgər ki, hər hansısa bir şəxs üçün, bir persona üçün məhsul yaratmaq istəyiriksə, biz ilk öncə onun nə düşündüklərini, nə hissettiklərini, ətraf mühitini gördüklərini, hansı məlumatlarla belə deyək, əhatə olunduğunu, nələr eşitdiklərini və öz hisslərini, öz düşüncələrini aydınlaşdırmalıyıq. Empatiya xəritəsi bu sadaladığım 4 belə deyək, əsas bu matrisanın əsas hissələridir. Orada biz müştərimizi daha yaxından tanımağa çalışırıq, empatiya qururuq və sadaladığım həmin elementlər üzrə qeydlərimizi aparırıq. Həmçinin bundan əlavə biz həmçinin də personamızı müəyyənləşdiririk, ona da məxsus bir xəritə olur. Burada artıq biz bir məhsulun ətrafında olan bir neçə segmentə məxsus personaları təyin edirik. Bu, məsələn, deyək ki, kredit məhsulu, mənim də öz üzərində işlədiyim məhsul barəsində danışacağım ki, nümunələrlə daha terminologiya ilə çox dolu olmasın ki, məsələn, bir kredit məhsulu hazırlayırıq və bir kreditin müraciət olunub əldə edilməsi üçün burada həm müştəri tərəfdə, həmçinin bizdə daxildə, bankda hansı personallar iştirak edir, həmin personallarının tam detallarına gedərək bir çox nüansları araşdırırıq. Mən indi burada biraz Wikipedia formatında istəməzdim danışım ki, bunların istənilən burada terminlər barəsində yəqin ki, bəzilərinizin məlumatı var, bəziləriniz də özünüz də məlumatı əldə edə bilərsiniz. Persona xəritəsində biz əsasən bütün detallara, onun işlətdiyi sosial şəbəkələrdən tutmuş, hansı mühitdə yaşaması, hansı istəkləri var və bir çox şeylər orada nəzərə alınır persona xəritəsində. Bundan sonra biz əgər personamızı formalaşdırdıq, personamızı tanıyırıq, yaş kateqoriyaları, hansı segmentdədir və s. digər sadaladığım məlumatları alandan sonra biz artıq bizim mövcud, əgər bu artıq mövcud məhsuldursa, mövcud məhsul üzrə onun müştəri yolu xəritəsini hazırlayırıq. Burada həmçinin sadaladığım daxili stakeholderlar da bu hissədə bizlə iştirak edirlər və bankla belə deyək, kəsişən nöqtələri araşdırmağa bizdə kömək edirlər. Deməli, biz müştəri yolu xəritəsində nələr nəzərdə tutulur? Əgər artıq bu məhsul mövcud bir məhsuldursa, bu məhsulun ətrafında bir istifadəçinin getdiyi bütün yolu, belə deyək də, keçdiyi bir səyahət yolu deyirlər, ona customer journey map, həmin o keçdiyi yolu və orada etdiyi hər bir actionı, hərəkətləri və həmin actionların üzərindən bizlə kəsişən nöqtələri, touch pointləri, bankla kəsişən nöqtələri və həmin nöqtələrdə hansı belə deyək, qazandıqları biz ona gain deyirik və pain hansılar ki nələri əldə edir və pain hansılar ki ağrıları, belə deyək, problemli tərəflərini, narahatçılıqlarını çözürük həmin hissələrdə. Burada göstərdiyim bir çox artifaklar barəsində ümumiyyətlə bizim ayrıca görüşlərimiz olacaq. Ona görə hər birinin üzərində çox da detallı dayanmaq istəmirəm. Və müştəri yolu xəritəsi bizdə artıq təyin olduqdan sonra hardasa belə demək olar da bizim araşdırmamız bitir və həmçinin biraz əvvələ qayıtsam ki, hansı ki bizdə ideya var idi, həmin fərziyələrin üzərindən biz yola çıxmışdıq. Fərziyələrimizə uyğun biz təsdiqlərimizi tapmalıyıq. Fərziyələrimiz təsdiq tapdıqdan sonra yalnız biz həmin məhsulun üzərində işləməyə başlayırıq. Əgər təkzib olunursa, artıq başqa və ya üsullar tapırıq və yaxud başqa məhsullar, başqa bir funksiyalar tətbiq eləyirik. Müştəri yolu xəritəsi barəsində də bu qədər. Ümumiyyətlə, araşdırma barəsində istəyirəm növbəti slayda keçim. Deməli, bizim Lean UX-də araşdırmalarımızı apardıq, əlimizdə olan fərziyələrimizi artıq təsdiqlədik. Deyək ki, və bildik ki, bizim personamıza bu məhsul lazımdır, vacibdir və bu hər iki tərəfi də aydınlaşdırdıq ki, onlara nə verəcək, müştərimizə, bizə nə qazandıracaq və bunları hamısını təyin etdikdən sonra artıq biz hazırlama mərhələsində keçirik.
Bu terimləri mən Azərbaycan dilinə uyğunlaşdırmışam. Əslində orada thinkdir, mən onu belə deyək, araşdır kimi, yəni research kimi qeyd etmişəm. İkinci mərhələ deməli make-dir. Bu hazırla, artıq biz hazırlıq mərhələsinə keçirik və orada nə kimi etaplardan keçirik, onu istəyirəm sizə nümayiş etdirim. Deməli, biz burada artıq istifadəçi ssenariləri, hamının user flow kimi tanıdığı istifadəçi ssenarilərini hazırlayırıq. Burada artıq müştərinin məhsulla bütün belə deyək də, etdiyi bütün hər bir actionlar bütün detallarına qədər göstərilir və onun keçəcəyi bu məhsulun, rəqəmsal məhsuldan söhbət gedirsə, orada keçəcəyi bütün addımlar hamısı qeyd olunur. Bu həm komandanın komandaya ilkin mərhələdə deməli, fikir formalaşmağı üçün ki, məhsul necə bir məhsul olacaq, həmçinin istifadəçinin keçdiyi yolları təyin etmək üçün bizə lazımdır. Burada həm bütün detallara gedilir ki, məsələn, bu batına sıxır, belə deyək, keçir falan səhifəyə, orada müəyyən bir məlumatı doldurur, sonra əgər orada belə deyək, error yaşansa nə olur, bütün hər bir xırdalıqlarına qədər istifadəçi ssenarisində bu yolunu tapır. Bundan əlavə də, sözsüz ki, əgər bir ideya hazırlayırıqsa, bir ideyanın üzərində işləyiriksə, onun bir ölçü vaidləri olmalıdır, KPI dediyimiz, hansı ki metrikalarımız olmalıdır və həmin metrikalar da bu user flow-un üzərində hər bir nöqtələrdə, lazımi nöqtələrdə qeyd olunur. Bundan sonra artıq biz istifadəçi ssenarimiz də hazırdır, user flow-umuz da hazırdırsa, bundan sonra bir designer işin UX, UI mərhələsinə keçir. Əslində, UX tərəfini artıq araşdırmalarda aparır. Sadəcə olaraq, buradakı UX dedikdə mən əslində nəzərdə tuturam, əgər söhbət rəqəmsal məhsuldan gedirsə, sırf rəqəmsal tərəfində hansı device-lardan, belə deyək, cihazlardan istifadə edir. Həmin cihazlara uyğun artıq istifadəçinin müəyyən bir təcrübəsi var. Belə deyək, əgər bu Android, iOS istifadəçisidirsə və yaxud web istifadəçisidirsə, artıq öyrəşilmiş bir patternlər mövcud olur və onları nəzərə alaraq, istifadəçinin mövcud təcrübəsini nəzərə alınaraq, yeni təcrübəsi artıq, belə deyək də, UI-ya skrinlər formasında köçürülür. Deməli, UX, UI tərəfini biz bitirdikdən sonra, dizaynlarımızı hazırladıqdan sonra artıq gələcəkdə yaranacaq mövcud məhsula, daha doğrusu yaranacaq məhsula artıq onun ən yaxın versiyasını, prototipini hazırlayırıq. Və prototip hazırlandıqdan sonra artıq biz bunu yoxlanış mərhələsində keçirik. Deməli, bütün ideyamızı təsdiqlədik, bildik ki, bizim ideyamız işləyəcək, əlimizdə hipotezalar var, hipotezaları təsdiqlədik, flow-umuzu hazırladıq, dizaynlarımızı hazırladıq, prototipimiz də hazırdır və bunu artıq biz test etməyə hazırıq. Bunun üçün artıq biz yoxlama mərhələsinə keçirik və burada bizdə bir neçə addımlar var. Deməli, ilk öncə biz istifadə testindən başlayırıq, hamının usability testin kimi tanıdığı istifadə testi. Deməli, burada da yenidən həmin araşdırmada nəzərdə tutduğumuz və yaxud digər hər hansısa müştərilər, bizim potensial müştərilər, personallarımızla yenidən görüşlər təyin olunur. Bu istifadə testində biz nələr edirik? Bura istəyirəm biraz daha detallı toxunaq. Deməli, hər bir istifadə testinin özünün müəyyən objektivləri, məqsədləri olur. Həmin məqsədlərə uyğun da həmçinin bizim müəyyən tapşırıqlarımız olur. Hansı tapşırıqları ki, istifadəçi yerinə yetirməlidir və həmin tapşırıqlar əvvəlcədən bizim təyin etdiyimiz cavablar olur, həmin flow-ya uyğun və həmin cavabların üzərindən düzgün keçirsə, deməli, bizim flow-umuz işləyir və hər hansısa bir problem yaşanarsa, biz həmin hissələri, həmin ssenarimizdə qeyd edirik. Ssenari nədən ibarətdir? Məsələn, bir misal göstərmək istəyirəm ki, tutalım, biz bir kart-to-kart funksiyası hazırlamışıq, kartdan karta pul köçürmə və biz bunu istəyirik ki, test edək. İlk öncə biz onu tapşırıqlar, məsələn, bizim öz beynimizdədir. Biz bilirik ki, bu müştəri kart-to-kart etməlidir, amma onun düşüncə belə deyək, patternlarını istifadə eləmək üçün biz onun müəyyən bir ssenariyə salırıq ki, məsələn, deyək ki, hər hansısa bir situasiyada yoldadır və yaxud, nə bilim, sükan arxasında ola bilər, amma halbuki telefon işlətmək məsləhət görünmür. Tutalım ki, pul göndərməlidir. Bir ssenari onun üçün düzəldirik ki, hansı ssenarilərdə keçə bilər. Biz artıq müştərimizi tanıyırıq, bilirik ki, hansı ssenarilər yaşaya bilər və ona bir ssenariyə salırıq ki, məsələn, sənin təcrübəli yoldaşın və yaxud nə bilim, dostun hansısa səndən təcrübəli pul istəyir və bu halda sən nə edirsən, onun elə bir ki, aksionlarına baxmaq üçün artıq biz ona device ilə təmin edirik və onun adımlarını izləyirik ki, bu insan sırf pul göndərmək dedikdə ola bilsin ki, tamamilə başqa bir pattern-də getsin, məsələn, getsin hesablar üzərindən pul göndərsin və yaxud başqa bir formada etsin, bunu kontakt üzərindən etsin, heç kart nömrəsində göndərməsin və bizim tapşırığımızın nəzdində həmin ssenari ilə o kart-to-kart funksiyasına gəlməlidir, belə deyək. Və orada cavab hissələrində biz hamısını qeyd edirik ki, məsələn, keçir kartlar bölməsinə, oradan kart-to-kart, bundan əvvəl göndərilən artıq aldığı məlumatı daxil edir, məbləği yazır və bütün keçəcəyi addımların hamısı qeyd olunur.
İstifadəçi testimiz əgər istifadəçi testimiz də segmentimizə və müştərilərimizə uyğun olaraq sayları 8-15 olaraq dəyişə bilər və yaxud 5-5 3 iterasiyadan ibarət də biz keçiririk istifadə testlərini. Bunlar segmentin sayından asılı olaraq dəyişə bilər və istifadəçi və bir də bundan əlavə də belə deyək də əgər biz hansısa testinq aparırıq və görürsək oxşar patronlar üzərindən gedir və problemli tərəflərimiz yoxdur, daha da yeni yaranacaq bir hipotezalarımız yoxdur. Bunu biz 5-7 müştəri ilə də sonlandıra bilərik bir istifadə testini. Burada da çox fərqli metodlar var, dünya praktikasında çox fərqli hissələr var. Bunlar barəsində də yəqin ki, ayrıca bir görüşümüz olacaq. Və deməli, biz test etdik. Testin əsasında gördük müştərinin keçdiyi deməli, təcrübəsini başa düşdük və problemli tərəflərini aradan qaldırıb yenidən ikinci, üçüncü lazım olduğu qədər iterasiyalar keçiririk və məhsulu ideal bir formaya, belə deyək, ideal deməsək, deməyək, minimum viable product biz buna deyirik, yəni minimum dəyəri olan bir minimum işləyə biləcək bir məhsul formasına salırıq və artıq bunu müştərilərin istifadəsinə veririk. Bundan sonra da dizaynerin işi bitmir, sözsüz ki. O, ümumiyyətlə, bundan əvvəl apardığı həm araşdırmalarda, həm istifadə testinin özü də bir araşdırma kimi də saymaq olar, halbuki testing tərəfində yer alıb. Bunların hamısının reportları hazırlanır, hesabatları hazırlanır. Bu, həmçinin maraqlı tərəflər, həm daxildə olan digər dizayn komandaların üzvü, komandanın özü, və gələcəkdə yenə də həmin o fayllara qayıtmaq, oradakı məlumatları analiz etmək üçün bizə vacib olan nüansdır. Bütün bu hesabatlar hazırlanır və bizdə müəyyən bir tool var, kompüterin sonra yerləşdirilir. Bundan sonra hesabatlarımızı apardıqdan sonra artıq biz bu təcrübəni müştəriyə verdik, bunu işlək format etmişik. Bundan əvvəl bizim təyin etdiyimiz metrikaların üzərindən biz artıq analitikalarımızı aparmağa başlayırıq. Burada da fərqli tool-lar, alətlər istifadə edirik və həmin analitikaların əsasında biz deməli yenidən yeni hipotezalar bizdə doğur, həyata gəlir və həmin hipotezaları araşdırmaq üçün yenidən biz siklimizin əvvəlinə qayıdırıq. Yəni bu Lean UX-in tərkibində bu üçü əsas belə deyək də dövr mərhələlərlə işimizi belə deyək də bu dövrə salırıq, sikla salırıq. Birinci araşdırırıq, sonra onun əsasında hazırlıq işlərimizi görürük, sonra daha sonra yoxlayırıq. Oradan yeni ideyalar, yeni hipotezalar yaranır və yenidən biz siklin əvvəlinə araşdırma tərəfinə qayıdırıq. Bu qədər. Suallarınıza cavablandırmağa hazıram. Buyurun, sualınız varsa verin. Bu hissə ilə bağlı yoxsa tam yekunda? Okey, okey. Sırf mənim çıxışımla bağlı, əgər nəsə konkret bir sual varsa, istəyirsiniz verin, cavablandırayım. Ya da ki, bütün cavabların hamısını sona saxlayaq. Çox danışdım deyəsən, heç kimin sualı yox. Çox sağ olun, təşəkkür edirəm. Salamlar hər kəsə. Mənim adım Fuaddır. Paşa Bankda UX UI dizayner olaraq çalışıram. Mən bu gün sizə UX UI dizaynerin Paşa Bankda həm məhsul komandasında, həm də ki dizayn komandasında rol haqqında danışacağam. Yəni işi hansı formadadır, nə formada icra edir? Bu mən mövzularım 3 hissədən ibarətdir. Əcail yanaşma, dizaynerin komandada işi və dizaynerin inkişafı. Əcail yanaşma nəyə görə ilk hissəyə bunu qoymuşam? Çünki Paşabank olaraq biz əcail yanaşma ilə hərəkət edirik və əcail da çevik deməkdir bir növ. Əcail da hər bir məhsullar bir komandaya bağlıdır və komanda squad olaraq adlandırılır. Squad tərkibi bu formadadır. Bir dənə squadda dizayner olur, bir dənə məhsul sahibi olur, yəni product owner olur və 4-8 arası developer olur. Bu developerlar front-end və back-endlərdən ibarət olur və bu komanda işlərini sprint əsasında görür. Sprintlər də o deməkdir ki, sprint 2 həftəlik iş prosesidir. 2 həftəlik iş prosesinə Agile-da sprint deyirlər və sprint 1-ci həftəsində dizaynın rolu hansı şəkildə olur? 2-ci həftəsində hansı şəkildə olur? Mən təxmini olaraq sizə onlar haqqında məlumat verəcəm və burada da bizim hal-hazırda işlədiyimiz iş strukturu ilə bağlı şəkillər qeyd etmişəm. Mən çalışdığım qədər prezentasiyanı formada elədim ki, siz canlı olaraq biz hansı formada işləyirik, bizim iş qrafikimiz hansı formadadır, iş ortamımız hansı formadadır, onu görə bilərsiniz.
Dizaynerin komandada işi, yani dizaynerin hem məhsul komandasında, dizaynerin hem de dizayn komandasında işi. Məhsul komandası ve dizayn komandası bizde ayrı-ayrı hisselere bölünür. Mən ümumi olarak, ilk olarak məhsul komandasında dizaynerin işi hansı formadadır? Bayaq da qeyd elədim ki, sprintlər. Deməli, dizayner məhsul komandasında birinci həftəsi, sprintin birinci həftəsi. Ümumi dizaynlarını hazırlayır, araşdırmasını eləyir, flosunu hazırlayır, həmən flo üçün CGM-ini hazırlayır, onun əsasında benchmarkingini eləyir və dizaynını hazırlayır. Birinci həftə dizaynın iş prinsipi bu əsasda olur və həmən hissə ilkdə də sizə göstərdiyim kimi dizayn review-lar. Ümumi dizaynlar artıq dizaynını hazırladı, o dizayn review-ə çıxır. Dizayn review nəyə üçün lazımdır? Tutaq ki, mən şəxs olaraq bir dənə dizayn hazırlamışam. Amma düzdür, mən müştəri ilə bunu araşdırmışam, hər iş hissəsinə baxmışam. Amma istəyərdim ki, bunun fərqli dizaynlardan fikrini alım. Ona görə bu dizayn review-a çıxarılır. Hər bir dizayn öz əlavəsini eləyəndən sonra çox halda müəyyən bir əlavələr olur. Çünki bir dizayner hal-hazırda bizdə necə edir? Bir məhsulla işləyir və bəzən bir məhsulla çox işləyəndə kiçik şeyləri unuda bilir, kiçik şeyləri skip eləyə bilir. Ona görə burada dizayn review çox vacib olur ki, bizdə dizayn review biraz baltalama gedir, belə pis çıxmasın. Hər kəs biraz ağır şəkildə olsa da biraz kommentlərini bildirir. Challenge olur. Amma onun əsasında çox qəşəng bir dənə ümumi review keçir və dizayn əlavələri varsa artıq o əlavələrini edir həmən o review-un əsasında. Və ikinci həftədə, hansı ki dizaynın məhsul komandasında işi, ikinci həftəsində isə artıq dizayner testlərini yazır, testləri əsasında test üçün suallarını yazır, test tapşırıqlarını yazır, test tapşırıqları əsasında fərziyyələrini yazır və müştəri ilə testə gedir. Müştəri ilə testə getməmişdən əvvəl müəyyən zənglər olunur, müştəriyə potensial müştərilərini tapır öz produktu üçün. O produktlar, o müştərilərini artıq testə gedir. Əgər test uğurlu olduğu halda, bu halda artıq həmən dizayn ötürülür developer-a. Və artıq bundan sonraki hissədə dizaynerin işi bu sprintin son iki gününə təsadüf edir. Dizayn işi daha çox developer-ə olur. Developer-ə prosesi izah edir. Developer həmən prosesi əcəl yanaşmasında olduğu kimi groominglərdə və planninglərdə qiymətləndirilir. Sonra sprintə götürülür. Artıq növbəti həftədən itibarən, yəni bu sprintin sonundan itibarən artıq növbəti sprintin başına olaraq developer bu dizaynı icra eləməyə başlayır və prota verir. Bu dizaynerin məhsul komandasında olan işi ilə bağlıdır. Dizaynerin dizayn komandasında olan işi, mən onu burada düz ikinci sıraya qeyd eləmişəm. O hansı formada? Stand-up formasındadır. Deyə bilərsiniz ki, stand-up nəyə lazımdır? Stand-up, biz əvvəllər, pandemiyadan əvvəl komandamızda 10 nəfərdən ibarət idi, amma hamı open space bir ortamda oturduğu üçün hamının bir-birindən, hamının bir-birinin məhsulundan, hamının bir-birindən xəbəri var idi. Yəni, Ruslan nə edir, Vüsal nə edir, mən nə edirəm, hamı bir-birini bilirdi. Amma artıq pandemiya olandan sonra və komandada pandemiya müddətində artdığına görə bizim bir-birimizin proseslərindən xəbərimiz yox idi. Ona görə biz qərarlaşdırdıq ki, gəlin bu prosesi hamı-hamının işindən məlum olsun deyə, xəbərdar olsun deyə prosesləri stand-up formasına salaq. Mən danışıram, amma şəkillər göstərmirəm. Stand-uplar da hansı formada elədik? Düşünsək ki, pandemiyadır və müəyyən bir tullar axtardıq və ağla gələn ilk tool Trello oldu. Həm pulsuz idi, həm də ki, bir növdə, yəni sizə də ehtiyac yarana bilər. Yəni, əlavə pul edəməyəcəksiniz. Həm pulsuz idi, həm də ki, daha çox userin istifadə edə biləcəyi idi. Ona görə Trello-nu seçdik və Trello-da hər işçi öz tasklarını əlavə elədi. Müəyyən, biz götürdük sprintin ikinci həftəsinin dördüncü günü, hal-hazırda da o formada davam edir və bir saat zaman ayırdıq ki, hər bir dizayner öz taskının üzərindən keçsin, hər kəsə məlumat versin və hər bir dizaynerin məlumatı olsun ki, mənim komanda yoldaşım, mənim dizayner komanda yoldaşım hansı məhsulundan işləyir və ola bilsin ki, eyni anda mən də, Ruslan da eyni məhsula, yaxın məhsullara haqqında işləyirik və fərqli bir forma istifadə elədik.
O formada birbirimizden haberde olacak ki, Ruslan da formayı istifadə edir, mən də o formayı istifadə edirəm. Ve burada birbirimizden danışıp eyni formayı icra etmiş olacak. Ama haberdar olmadığı halde her öz üçün müəyyən bir forma istifadə edə bilər. Sonra müştəri de belə hemen sayfaya girəndə biraz çaşqınlığı yarada bilər ki, hesablardan mən bir forma görürüm, ama girirəm kreditlerde başka bir forma görürüm. Ona göre biz kararlaştırdık ki, artık stand-up'lar eləyək ve stand-up'lar günü gündən daha uğurlu formaya geçməyə başladım. Dizaynerin aktivliyi. Dizaynerin aktivliyi hakkında da iki məlumat vermək istəyərdim. Dizaynerin aktivliyi deyəndə biz düşünsək ki, bayaq da qeyd edelim ki, bir dizayner bir məhsulla məşğul olur və bir məhsul müddəti də haradasa bir minimum 3 aya yaxın keçdiyi üçün bu bir məhsulla hazırlaşan işləyəndə çox yorulmağa başlayır. Məsələn, şəxs olaraq mən özümü götürsəm, mən hesablarda başlamışam işləməyə. Artıq hesablarla o qədər işləyirdim ki, və bir müddətdən sonra mən nə düşünürdümsə hesablar əsasında düşünürdüm. Tutaq ki, X bir, məsələn, belə freelance olsun belə gələndə, ağlına ilk olaraq Paşabankın patternini gəlirdi. Amma mən bu patternlə dedim. Çünki o qədər hər gün işləyirsən ki, eyni patternini, fikrin orada qalır. Ona görə biz qərarlaşdırdıq ki, dizayn komandasının fikrini açmaq üçün gəlin challenge-lar edək. Bunlar nələrdən ibarət idi? Yəni, biz müəyyən bir dənə tema götürdük. Tutaq ki, mən bu temanı izah edeyim elə sizə. Bu, mobil əlavə idi. Qeyri bank və ya bank olsun çox fərqli, Paşabankın UI kitindən tam fərqli olaraq bir dənə dizayn hazırlanmalıydı və o dizayn uğurlu olduğu halda müəyyən bir prizlər olurdu. Burada da Paşabank əlavəsini elə Araz qazanmışdı, ən uğurlu onun dizaynı seçildi. Ondan sonra bir ay sonra Paşabankda retail mobile komanda yarandı. Elə Araz da həmən komandaya dizayner olaraq keçdim. Mən özüm də səhvələnməsə video bir layihəsi var idi. Orada mən də iştirak etmişdim, ikinciyə çıxmışdım. Təəssüflər olsun ki. Amma 100 manatlıq hədiyyə çəki verilmişdi. burada ideationlar. Ideationlar pandemiyadan əvvəl qeyd etdiyim kimi ideationlar biz ofis daxilində edirdik. Və hər kəs müəyyən bir burada əvvəlki slaytdaydı, səsi yanına baxın. Biz müəyyən bir ideyalar hazırlayırdıq və məcbur deyildi həmən ideyanı sən Figma-da yığ və ya Sketch-də yığ və ya hansısa bir proqramda yığ. Onu müəyyən bir kağıza da keçə bilərdin özün. Və hər bir dizayner öz tutaqdır götürək ki, bu hal-hazırda Paşa Biznes mobil əlavəsinin hazırlanmasıydı. Biz 4-5 dizayner artıq düşündük ki, bu əlavə hazırlanmalıdır. Bunun üçün ideation lazımdır bizə. Və ilk olaraq kağızlarda keçdik və ya Figma-da keçdik. Pandemiya dövrü olduğuna görə, mən indi bu screen-i sizə ona görsəydim, pandemiya dövrü idi və biz dizaynları Teams üzərindən aparmağa başladıq. Hər öz fikrini bildirdi, müəyyən əlavələr varsa onlar olundu. Yəni, bunun deməkdə məqsəd ondan ibarət idi ki, bayaq şəkildə göstərdim sizə. Məcbur deyil ideation-da və ya hər hansı bir ideya generasiya edəndə siz onu pixel perfect edəsiniz və ya dəqiqliklə işləyərsiniz, müəyyən bir patternlə işləyərsiniz, kağızla işləyin, çalışın hər şeyə kağızdan başlayın. Yəni, mən şəxs designer olaraq isə bir məsələtim onunla ibarət ola bilərdi ki, kağızdan başlayın. Çünki nə qədər kağızdan başlasanız, sizin düşüncəvizi, sizin dizayn bilinçlərinizi bir o qədər çox artıracaq. Artıq kağızda müəyyən bir patternlə oturtdurandan sonra, fikirləşəndən sonra ki, okey, bu mənim üçün okey bir dizayndır. Ondan sonra siz onu Figma-ya keçirdə bilərsiniz. Və knowledge sharing sesiyalar. Bunlar nə üçün idi? Biz yenə bankda hər bir dizaynerin müəyyən bir məhsulu var, müəyyən bir çatışmamazlıqları var. Tutaq ki, bir dizayner ola bilər ki, UI çox qəşəngdir, amma UX-ində bir zəifliyi var. Və ya UX də yaxşıdır, UI də yaxşıdır, amma müştəri ilə danışığında və ya müştəriyə zəng olunmasında biraz problemi yaşayır. Yəni, müştəri ilə danışığında utana bilər, auditoriya qabağında tam rahat danışmaya bilər. Ona görə biz bu formada bir sesiyalar keçirdik. Artıq hər bir işçi, ona müəyyən bir, Vüsalın da qeyd edildi kimi, IDP planı olur. Yəni, ona müəyyən bir kurslar verilir. Tutaq ki, o kursu bitirəndən sonra, tutaq ki, belə deyək də,
Hal-hazırda bizim gələn həftədə bir ideationımız, knowledge sharingimiz olacaq. O nə idi? Prezentasiya bacarığı, TED kimi danış adlı bir kitab var. Sizə də məsləhət görürəm, oxuya bilərsiniz o kitabı. Çox maraqlı bir kitabdır. O kitabı artıq biz bir işçiyə vermişik oxuması üçün. Həmən IDP-ni deyəcəndən sonra o haqqında müəyyən bir bizə prezentasiya edəcək. Və o da istər-istəməz, mən kitabı oxumadığım halda belə mənim müəyyən bir fikrim olacaq ki, bu kitabda nədən danışılırdı? Mən prezentasiyanı daha yaxşı necə edə bilərəm? Bu formada bizim sessiyalarımız olur. Bir sualın da yalnız bir əlavəsi olsa bildirə bilər. Ondan əlavə, biz niyə görə istəyirik ki, bunu sharing sessiyalar davamlı olsun və bunun tərəfləri? Çünki knowledge sharing sessiyalarda insan özü də təqdimat eləməyə bacarmağa başlayır. Qorxu içində olan insan bir müddətdən sonra, bir-iki dəfə, üç dəfə knowledge sharing eləyəndən sonra artıq açılışır, auditoriya qabağında çıxış eləyə bilir və o presentation skillları artır. Yes. Yəni, burada yəni, sırf prezentasiya ilə bağlı deyil, ola bilər ki, yəni qeyd edədim kimi, UI ilə bağlı da knowledge sharing ola bilər ki, mobile ilə bağlı bir insanın webdə müəyyən praktikası ola bilər, amma həmən insanın mobile ilə bağlı praktikası olmaya bilər. Mobile-da da həm Android-də, həm iOS-da, Ruslan da qeyd edədim kimi, patternlər fərqlidir. iOS-da bir guideline istifadə olunur, Android-də bir guideline istifadə olunur, font tamamilə başqa bir dünyadır. Fontla bağlı bir knowledge sharing ola bilər. Ona görə bu formada biz çalışmışıq ki, hər üçüncü ilinə salaq müəyyən bir işçinin bizə müəyyən bir mitap edəsinin daxildə. Hətta bu mitapları bu şəkildə belə istəyirik ki, artıq sizlərə çıxardaq. Məsələn də götürək ki, növbəti mövzumuz olacaq fontla bağlı. Fontla bağlı kiçik bir mitap edək. Telegram və Wikipedia. Bəzilərinizin yəqin ki, xəbəri var, olmayanlar da buradan xəbərdar ola bilər. Paşabank olaraq biz müəyyən bir Telegram kanalı açdıq və o Telegram kanallarda bizim seçdiyimiz, bizim özümüzün də istifadə elədiyi və bizdən kiminsə soruşanda məsləhət gördüyümüz kitabları, məqalələri, statları orada əlavə edirik. Siz də girib yararlana bilərsiniz. Bununla bərabər Wikipedia qurmuşuq özümüzdə. Bu hal-hazırda Wikipedia, mən sizinlə indi şeyr edə bilmirəm onu. Wikipedia hal-hazırda daxili struktura əsasındadır. Yəni, işçi onboard olanda ona veriləcək ki, bax, məsələn də hansı hissələr var, nə olur şeylər, hansı formada gedibdir. Artıq müəyyən bir onun veriləcək həcmi tam olandan sonra artıq ümumi auditoriyada çıxacaq. Bu qədər. Suallarınız, cavablarınız olsa sevinərəm. Təşəkkürlər. Buyurun. Ayağı durum olmuş. Olar. Mənim sualım daha çox dizayn sistemləri ilə bağlıdır. Hal-hazırda deyək ki, biz müəyyən bir kompleks produkt üzərində işləyirik. Hansı ki, həm web app var, həm web site, həm mobile app var. Bunların hamısını bir dizayn sistemindən idarə eləmək olduqca çətindir. Yəni, biz bunu belə həll edirik ki, müəyyən bir breakpointlər var və o breakpointlərə görə ölçülər dəyişir, deyək ki, small, medium, large. Amma yəni, bunu hazırlamaq çətin və vaxt aparan prosesdir. Məsələn, mən maraqlı olardı ki, Paşabank bunu necə həll edir daxildə. Okey, çox sağ ol, sağ ol ki. Burada deməli, mən belə qeyd edeyim ki, hər bir device üzrə bizdə ayrıca yanaşma var. Yəni, məsələn, belə deyək, desktop üçün tətbiq etdiyimiz UI kiti, eynisini, məsələn, iOS və yaxud da Android üçün etmirik. Orada artıq hər bir əməliyyat sistemi üçün, hər bir device və onun istifadə etdiyi əməliyyat sisteminə uyğun da dizaynımız hazırlanır. Ümumilikdə belə deyək də, typografimizi, identifikasiya elementləri deyək də, identitimizi və bütün buna bağlı məsələlər qoruya bilərik, amma ki, belə deyək də, o artıq şeyplər, formalar, onların görünüşləri, ölçüləri filan, hər biri əməliyyat sisteminin özünün əvvəlcədən, belə deyək də, iOS-dan danışırıqsa Apple-ın, Android-dan danışırıqsa Google-ın verdiyi material dizaynın əsasında, belə deyək, konseptual olaraq, onlara artıq fokuslanırıq, olaraq köklənirik. Yəni, eyni etdiyimiz UI-yi hər bir üç əməliyyat sistemi üçün tətbiq etmirik. Yəni, mobile-lə web ayrı-ayrı dizaynı. Bəli, bəli, tam. Mobile, baxır, nəyi nəzərdə tutursan. Onlar da yəqin sənə müraciət edeyim. Nəyi nəzərdə tutursan, deməli, əgər mobile versiyadan gedirsə, bu, hə, okey, desktopun
belə deyək də, bir hansısa responsive kiçildirilmiş versiyasıdır. Amma mobile application-dan söhbət gedirsə, burada artıq hər əməliyyat sisteminin özünün guideline-ları var, hansılara ki biz əməl edirik. Belə deyək, onların əsasında artıq dizaynımızı qururuq. Real bir prosesi sizə deyim. Online bank, hal-hazırda bizdə online bankın dizaynı müəyyən bir kit əsasında getmişdi. Və biz müştəridən gələn istəyin əsasında həmən mobile bankın mobil əlavəsini hazırladıq. İlkin olaraq Android platformasından başlanıldı və Android platformasında sırf olaraq Android-in materialın qoyduğu qaydlar əsasında getdik. iOS-da isə iOS-un qoyduğu qaydlar əsasında getdik. Bu həm belə deyək, bir növ düzgün yanaşma kimi qələmə verilir, həm də ki, developer üçün çox rahat idi. Developer üçün kodun yazılması da, həmən formaların istifadə olunması da onlar verdiyi də müəyyən, yəni, hər platformanın özünün qoyduğu qayd əsasında olanda onun icrası daha tez zaman alır və developer bir növ sprintə daha çox task götürüb onu icra edə bilir. Düzdür, bəzi əplər var, bir prosesi hər birinə şamil edir, yəni standart bir proseslə gedir, amma ayrı-ayrı olsa daha yaxşı olar. Həm sizin üçün daha yaxşı olar, həm də ki, developerın işləməsi üçün daha yaxşı olar. Bir də olar, yəni, sual yox, daha çox təklifdir bu. Məsələn, biz daha çox dizayn resurslarını xarici mənbələrdən oxuyuruq. Məsəl üçün, Microsoft, IBM, bunların dizayn sistemləri var, open source paylaşılır. Azərbaycanda bu təcrübə yoxdur demək olar. Məsələn, mənim maraqlı olardı ki, Paşa Bankın deyək, Dribble hesabı ya Figma faylları olsun, open source paylaşılsın. Yəni, Telegram kanalı var, amma yəni, bu yetərli deyil. Məsələn, bu yaxınlarda sizinlə və Ruslan bəylə bir layihə üzərində çalışmaq şansımız oldu. Həqiqətən də yəni, Paşa Bankın böyük təcrübəsini orada gördük, amma istərdim ki, yəni, bu təcrübə hər kəs üçün belə deyil, əl çatan olsun. Yəni, sırf sizinlə işləmək yox, amma internetdən də bunu tapa bilək. Elə sırf bu mövzu ilə bağlı bizim əməkdaşımız Malik, bizim dizayner var və hansı ki o hazırda elə belə deyək də bizim həm dizayn sistemin, həm də UI kitin necə deyim, formalaşmasında əsas rol oynayır. İki nəfər əslində onun üzərində işləyir və onlar indi hazırda Səttar, həm də Malik və həmin şəxslər indi hazırda bizim həmin Telegram kanalında. Bildiyin kimi onlar məqalələr də yazırlar, fərqli məqalələr yazırlar. Əsasən biz UX-i, müştəri CX-i belə deyək də, Customer Experience-i əhatə edən mövzulara yanaşırdıq. Artıq bu yaxın vaxtlarda hər bir komponent, komponent işləməsi, ümumiyyətlə dizayn sistemi formalaşması ilə də bağlı fərqli məqalələrimiz olacaq və yəqin ki, növbəti görüşlərimizdə, yəni bizdən də əlavə digər dizaynerlərimiz də qoşulub, hər bir mövzuna ayrı-ayrılıqda toxunub, bütün detallarını araşdıracaq. Open source olacaq, bəs yoxsa open source paylaşılacaq? Elə open source-a gəlirəm, Kamran. Deməli, open source ilə bağlı bizim planlarımız var. Bizdə UI kit hal-hazırda daxildə istifadə olunur, amma front komandası ilə belə bir qərara gəlmişik ki, bizim UI kiti çıxardaq open source eləyək və istənilən şirkət nümayəndəsi, istənilən dizayner onu rahat şəkildə götürüb istifadə eləsin, orada qaydalar falan qorunub saxlanıb hamısı. Bu baxımdan belə, ikinci hissədə bayaq Maliklə Səttarın adını çəkdik, oradan da biz onlara belə deyirik, xranitil deyirik. Onların o adlar, qoruyucuları, o UI kitin qoruyucuları, çünki o da bir brand guideline-dir ki, sən ondan kənar çıxsan artıq sənin onlayn bankında otaqlar fərqlənəcək və müştəri bir otaqdan digər otağa keçəndə, mən bunu məcazi mənada deyirəm də, çaşıb qalacaq, bilməyəcək ara klik eləməlidir və s. Onlar da xranitil kimi gedirlər. Və bizim planımız var ki, xaricə çıxaq, xarici belə deyək, bu dizayn sistemlərlə məşğul olan insanlarla danışaq, onların praktikasını qavrayaq, götürək, sırf belə deyək də, konsultasiya baxımından. Çünki öz dizayn sistemimizi biraz da inkişaf elətdirmək istəyirik. O planlar var. Yəqin ki, yaxın müddətdə sizlə paylaşımlar olacaq bundan bağlı. Çox sağ olun. Var mı əlavə suallar? Mikrofon. Salam. Mənim sualım odur ki, yeni bir produkt yaradanda dünya təcrübəsindən nələrsə gətirirsiniz, yoxsa Azərbaycan müştərisinin öyrəşdiyi qaydlarla gedirsiniz? Cavab verim mən. Əslində, təşəkkürlər suala görə. Baxın, hal-hazırda bizim Ruslanın elədiyi prezentasiya məhz və bundan öncə mən necə ki qeyd elədim, McKinsey, IBM şirkətlərindən biz sıx işləmişik, hardasa bir ilə yaxın biz sıx işləmişik. Onların insanları gəlib bizlə bir yerdə yan-bayan oturublar, bizə praktikalarını ötürüblər, bizlə bir yerdə müştəri görüşlərinə gediblər və s. Və biz o praktikanı bir növ özümüzə
necə deyim, gedizdirmişik. Və hal-hazırda zaten istifadə elədiyimiz praktika, araşdırma mərhələsində, UI mərhələsində, ümumiyyətlə, komandanın idarə olunması hissəsində məhz dünya praktikasına əsaslanır. Nəyə görə deyim, nəyə görə belə rahatçılıqla bunu deyirəm? Çünki mən gedib digər şirkətlərin bu tipli mütəblarında iştirak edirəm. Çalışıram bu tipli mütəbları buraxmayayım, treningləri buraxmayayım. Və xarici şirkətdə olsa, Ruslar olsa, Türkiyədə olsa, biz görürük ki, elədiyimizi biz orada təkrarını görürük. Nəsə yeniliklər olursa, biz özümüzə zəhmət götürürük ki, gedək biraz dərindən araşdıraq, baxaq görək nəyə əsaslanıb bu formada gedirlər və artıq onu da çalışırıq, əgər gətirə bilərsə komandamızı istifadə edib yoxlayırıq. Biz, çünki hər bir dünya praktikasında işləyən şey bizdə işləməyə bilər. Məsəl üçün, onlarda müştərilərlə testingləri, mən elə işləmişəm ki, məsələn, görmüşəm hətta mütəblardan ki, onlar testinglərə, müştərilərə cəlb eləmək üçün onlara hansısa pul qismində bir belə deyək də, mükafat verirlər. Bizə elə gəlir ki, bizim keysdə bunu istifadə eləsən, onu biraz rüşvət kimi qəbul edə bilər və ya pulun naminində nə isə tez bazar belə deyək, sənə kömək eləyib getmək naminə eləyər. Məsəl üçün, ona görə bunu hələ ki istifadə eləməmişik. Amma biz bilirik ki, belə bir yanaşma var. Çətinliyi çəkər isə onu da yoxlayarıq. Bəlkə də daha yaxşı işləyər bugünkü gündə. Mən də bir əlavə edeyim. Bu pandemiya ilə əlaqəli də bir əlavə edeyim. Məsələn, biz test eləmişdik offline testingləri. Online testingləri, sorry. Online testinglər bizim ölkədə uğurludur, düzdür. Amma offline testing şəxs olaraq mənə görə daha uğurludur. Online testingdə müştərinin yola vermə şansı çox olur. Amma offline-da müştəri məni yola verə bilmir. Mən müştərinin yanında oturam və ondan mən istədiyimi alıram və istədiyimi almaya da bilərəm. Amma mən ən azından müştəri ilə göz kontaktında oluram. Onun hansı prosesə və ya batına hansı reaksiya verdiyini görə bilirəm. Amma mən onu offline-da görə bilmirəm. Son zamanlarda hal-hazırda online testinglər daha pik həddə çatıbdır ümumi dünya bazarında. Məsələn, biz hal-hazırda daha çox pandemiya biraz yüngülləşəndən sonra keçdik offline testinglərə və offline müştəri görüşlərinə. Çünki o daha çox effektivdir bizə görə. Bizim müştərimiz sevir onların ünsiyyəti bu formada duranda, böyle bir biraz duranda, nəyin ki, zəngləşəndir. Həm də düşünsək ki, bizim müştərilər korporativ müştərilərdir. Bir hissədə də olar. Əlavə sual. Social mediadan bir dənə sual var. Mobile app-ı eyni dizaynerlər işləyir. Yəni, həm web-i yığan, həm app-i yığan dizaynerlər eynidir. Əgər business mobile əlavə nəzərdə tutulursa, Android və iOS-u eyni dizayner işlə edir. Yox, əgər retail və business ayrı-ayrılıq nəzərdə tutulursa, retail fərqli bir dizayner, biznesi fərqli bir dizayner işlə edir. Belə. Yəni, biz düşünsək ki, bayaqdır mənim də qeyd elədiyim kimi, hər məhsul bir squada bağlıdır. Ona görə retail app-də fərqli bir məhsul, business app-də fərqli bir məhsul olduğu üçün fərqli-fərqli dizaynerlar icra edir. Məncə yavaş-yavaş yekunlaşdıraq, suallarını... Thank you.
kadar yani load olarak karşılaştılar baktığında. Sizlere geldiğiniz için çok teşekkür ederim. Dostluk günü de.